Noyabrın 7-sində Zəfər günü və Dövlət Bayrağı gününə həsr edilmiş Akademiyanın Azad Həmkarlar İttifaqının humanitar və ictimai elmlər bölmələrinin birgə tədbiri keçirilib. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Eləcə də vətənimizin azadlığı və suverenliyi uğrunda canlarından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbir açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli vətən müharibəsində qazanılmış qələbənin 3 illiyinə həsr olunmuş yığıncağın həm də müstəqilliyimizin simvolu olan dövlət bayrağı günü ərəfəsinə təsadüf etdiyini, Azərbaycanın 3 rəngli bayrağının azad edilmiş ərazilərimizdə ucaldılaraq qürurla dalğalandığını deyib. O, prezident İlham Əliyevin rəhbərliyi ilə dövlətimizin tarixin ən şanlı günlərini yeni inkişaf və dirçəliş dövrünü yaşadığını deyib. Qarabağın azadlığı uğrunda aparılmış hər günü qəhrəmanlıq salnaməsi olan Vətən müharibəsində xalqımızın böyük qələbəni müzəffər xalq, qalib dövlət kimi yüksək qürur hissi ilə qeyd etdiyini söyləyib. Akademik sahibi Bəyli dövlət başçısının rəhbərliyi və birinci vitse-prezidentin fəal iştirakı ilə Qarabağ və Şərqi Zəngəzurda nəhəng bərpa quruculuq işlərinin aparıldığını, soydaşlarımızın artıq öz yurtlarına döndüklərini deyib. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Qarabağda həyata keçirilən böyük qayıdış və quruculuq proseslərində alimlərimizin də yaxından iştirak etdiklərini vurğulayıb. Qeyd edib ki, Amiyanın üzərinə düşən vəzifə bu möhtəşəm tarixin salnaməsini yazmaq, gedən proseslərin elmi, siyasi, obyektiv qiymətini vermək, onları ümumiləşdirmək, gələcəyə nəsillərə çatdırmaqdır. Sonra çıxış edənlər Ali Baş Komandan İlham Əliyevin uğurlu strategiyasının, qüdrətli Azərbaycan ordusunun, eləcə də ölkənin iqtisadi inkişafının zəfəri olduğunu, milli qürur mənbəyimiz olan bayrağımızın azad edilmiş ərazilərimizdə vüqarla dalğalandığını bildiriblər. Tədbirdə 2-ci Qarabağ müharibəsinin qazilərinə və iştirakçılarına mükafatlar təqdim edilib. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli tədbirdə iştirak edən Vətən müharibəsinin bütün iştirakçılarını böyük qələbə bayramı münasibəti ilə təbrik edib. Leyli Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.